Yaxşı işlər həmişə xatırlanır, tarixdə qalır. Gəlin buna bir daha əmin olaq. Diqqət, eksperiment. Yaşlı aktyoru, xeyriyyəçi Hacı Zeynal Abdün Tağıyevi oxşadıb Bakının küçələrinə yola salırıq. Gəlin sakinlərin reaksiyasını izləyək. Salam. Zeynal Tağıyev. Gəli. Mən sizi tanıdım. Məmnunum ki, sizin kimi insanla tanış oldum, qarşılaşdım. Çox sağ olun. Salam əleyküm. Ay, əleyküm əssalam. Hoş gördük sizi. Hoş gördük sizi. Musa Nağıyev hardadır? Ağa, Musa Nağıyev şəhərin hər yeri. Onlarla bina tikdirən insanı hər yerdə görmək olur. Həmişə sizləri görək. Sağ olun. Nəvəmə sizdən danışırdım, sizin gördüyünüz işlərdən danışırdım. Deyirdim ki, siz də xalətli, xeyrixan, mərkəşsiniz. Salam olun. Ooo, salam. Qızlar dərsə gedirlər. Dərsimizi yaxşı oxuyun, ha. Sağ olun. Ay, xoş görmüşük. Sizi görməyə və çox şadam. Görürəm, şəhər yaman dəyişirib. Çox dəyişib, bəli. Sağ ol. Xeyriyyəçilik ənənələrimizi qoruyaq. Yaxşı işlər tarixdə qalır.